Müğənni Niyam Salami vəsiyyət edib. Müğənni onun sirri verilişini açıqlamasında öləndən sonra onu anasının ayağının altında dəfn olunmasını istəyib. Tək yaşamaqdan qorxmuram. Allah məni əzabla öldürməsin. Nə qədər gülsəm də, danışsam da həyat mənim üçün sönüb. Nə yaxşı bacılarım, qardaşlarım olub. Tək qalanda özünə qapanırsan və heç kimin səndən xəbəri olmur ki, nə fikirləşirsən. Heç kimə deyə bilmərəm, mən anamı çox istəyirəm. Hamı anasını sevir. O, Allahla sənin aranda olan bir şeydir. Yaxşı ki, ibadət edə bildim. Anam üçün dualar edirəm. Bilmirəm nə vaxta qədər gözüm quruyacaq, amma Allahdan arzum budur ki, anama qovuşa bilim. Ayağının altında da olsa yer tapıb orada məni bastırsınlar. Azərbaycan Respublikasında koronavirus 1101 yeni yoluxma faktı qeydə alınıb, 311 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə son sutka ərzində 9 nəfər dünyasını dəyişib.